Hər vaxtınız xeyir. Əziz Elm və İrfan Akademiyası izləyicilərimiz. 18-ci dərsimizdə hər birinizi xoş gördük. Bu gün də inşallah hərf təlimi ilə başlayırıq. Bu gün cəzmli formada hərf təlimi ilə başlayırıq. Birinci keçirik cəzmli ilk hərflərimizdən bu şəkildə məşq eləyəcəyik ismə hərəkətləri. Sonra e, digər məşqələrimizə keçəcəyik inşallah. Əb, ib, ub, u, ə, deyərkən, ub. Dodaqlarımız b-ni deyərkən, u-dan qaydərkən dodağımızı da qaytarmalıyıq. Ub, at, it, ut, f, ith, us, aj. Jim hərfindəyik. Aj, ij, uj, eh, ih. Ukh. Kha qalındır. Eh. Ih. Ukh. İkinci sətirimiz dəl hərfi ilə başlayırıq. Ad, id, ud, az, iz, uz. Uz da tədq qaydır. Uz. Ra hərfi fərqlidir. Er. Kəsrada incə oxuyuruq. Hərninə qədər ra hərfinin hərəkəti cəzimli olsa da, hərəkətsiz olsa da özündən əvvəlki hərfin hərəkəsində burada tabe olaraq i dediyimizə görə r-nı da incə oxuyuruq. Yəni ir deyil, iz bu şəkildə. r ir ur az iz uz s hərfində as iz uz h is uz sad s is us fikir verin sində s sadda s sində is sadda is sində us incə sadda us qalın ağız doğrusu s deyirik. 3-cü səsinə keçirik. al iv uv dad hərfinin dad deyə yazıldığına fikir verməyin. d olsa da at Ət bu şəkildə deməyiniz yanlış olar. Vəb hərfinin özünə məxsus oxunuş şəklə bir şəkli var. Yəni ə, səsi içəridə ağız boşluğumuzda boğuruq, çölə d kimi çıxmağına icazə verməyək. Ev ev o bir daha Əv, ev ev o t h hərfinə keçirik. At it ut buna da fikir verin. Ta yazılsa da at it Belə çıxartmayın. Da d ilə t-nin qarşığı çox qalın bir hərfdir. D səsi də gələcək, t səsi də gələcək. Amma tam t olaraq çıxartmayın. Ət, it, ut bu şəkildə. Əz, iz, uz, ayn hərfindəyik. Ər, ir, ur. Ər, ir, ur o g da qaytarırıq dodağı. O f if uf uf dodağı yenə qaytarırıq qaf aq iq op son sətrimiz aq ik uk al il ul am im um an in un vav hərfi o İv, u, o, a, e, u, hada, ah, bunda ah. Bu hada boğaz xəasında ih deyirik, qarın boşluğuna desən hada isə ih deyirik. Bunlara fikir vermək lazımdır. Fatiha surəsində ihdina sıratal müstaqim deyərkən ihdina demək olar. Ihdina onun üçün bu hərfi çoxlu məşq etmək lazımdır. a e eh, o uh. son hərfiniz ay e y indi keçirik məşqələrimizə əzan oxundandan sonra dualıq olaraq əzan duası oxunur əzan duasını məşq edəcəyik inşallah Allahu ekbar Allahumma yena hum dedaq mimdə qayıdır Allahumma rabb bəhəzih təvə burda fikir verin rabbəhəzi uzanır uzanandan sonra şeddəli hərf gəldiyinə görə o şeddə onun uzanmasına icazə vermir ona görə həzihəvəttəmmə burda maddə muttasıl var 4 alif uzatmağa fikir vermək lazımdır bir də oxuyuram əllahumma rabbəhəzi ta və tamma t uzanandan sonra mimin şeddəli səsini də vurğu ilə oxuyaq. Yəni tammah deyil. Tammah bu şəkildə. İkinci sətrə keçirik. və salatil qaimah və salatil qaimah növbəti at birinci hərfində kiçik əlif, yəni çəkər var, uzadılacaq. At Muhammadanil. Burada bir xusus var, buna fikir verin. Aşağıda görürsüz nun hərfi var, altında kəsra var. Burada Muhammadan cəzm ilə bitir, sonrasında cəzimli bir hərf başlayır, ləm hərfi başlayır. Yəni dən deyərkən tənvinlərin bilirsiniz də tənvində isə izah etmişdik. İçərisində gizli bir cazm var. Dən sonra cazmliləm. İkisi yan-yana olanda oxumaq olmur. Çətinlik ötürədir. Ona görə nun hərfinin altına kəsra qoyulur. Yəni ki tənvindəki ən sözündəki sondakı o n səsini cazimli deyil, kəsralı oxuyacağıq. Yəni dən deyil deni. Deni oxuyub ləm hərfinə keçəcəyik. Hər zaman da Quran-Kərimdə oxuyarkən və yaxud da dualarda görəcəksiniz, altda belə nun hərfi bu şəkildə olarkən, nun hərfi altında kəsra qoyulacaq ki, sizin yadınıza düşsün, rahatlıqla oxuya biləsiniz. Ati Muhammadanil belə oxuyuruq. Muhammadanil və silətə və fəzilə və fəzilə Əlifba dərsimizdə ə, izah etmişdim sizə. Fəzilətə burada tə merbutə var. Durarkən cəzmләнir hərəkəsi və iki nöqtədə düşür. Hərf öz əslinə hə hərfinə dönür. Fəzilət deyim, fəzilə oxunur. Bir də oxuyuram ilk sətiri. Antu Muhammədənil vəsilətə və fəzilə İkinci cətimizə keçirik. Wa'a'ahu maqaman mahmudan illazi. Boyaq izah etdiyim kimi yenə eyni formada mahmudan illazi mahmudan altında kəsralının den illazi va'atə bir daha wa'a'ahu maqaman محمودا الذي وعدته. سونسات رمس. إنك لا تخ لفل ميعاد. إنك لا تخ خاذا قايدر دودا. تخ لفل. ينها فو لامدا قايدر. فول ميعاد. innaka la tukhdifu lmiad indi ezan duasini baştan sonra bütöv bir şəkildə oxuyuruq inşallah allahü ekber allahumma rabb hadhihit tawatit ta amma vasalatil qa آتِ محمدًا الوسيلة والفضيلة، وابعثه مقامًا محمودًا الذي وعدته، إنك لا تخلف الميعاد. Azan duamız bu şəkildə. İndi keçirik təşriq təkbirlərinə. Təşriq təkbirləri nədir? Xatırlayın, Ramazan bayramı və Qurban bayramında bayram günlərində namazlardan sonra oxunur və yaxud da qurban kəsərkən oxunan təkbirlərimizdir. Allahu ekber. Allahu ekber. La illa Allahu vallahü ekber Allahu ekber ve lillahil hamd Bu oxunuşudur. İndi bunu avazla oxumağa çalışacağam. Allahu ekber teshrik təkbirləri və salavat var. Salavat və teshrik təkbirləri sevgah muhammi üzərində yazılmış melodiya da bu muğam üzərində yazılmışdır. Mərhum İtriyin bəstələdiyi bir e, muğamda yazılmış bir formasıdır. Onu oxumağa çalışacağam. Bu şəkildə əzbərləyib sizdə bayramlarda inşallah oxuyarsınız. Allahu akbar. Allahu akbar. Lə iləhə illəllah. Və Vəllah bə Allahu əkbər və lillahi hamd. Bu şəkildə bunu 3 dəfə oxunur, 5 dəfə oxunur, fərqi yoxdur. Neçə dəfə istəsəniz oxuya bilərsiniz. İndi keçirik bayaq dediyim kimi salavatə. Salavatı da ilk dəfə ə, sadə bir şəkildə oxuyacağam. Sonra bayaq izah etdiyim kimi ritrinin bəstələdiyi, səgah muğamı üzərində bəstələdiyi melodiyalar üzərində oxuyacağam inşallah. اللهم صل على سيدنا محمد النبي جرس بياخ اذا هيتيمتم محمد النبي الامي وعلى اله وصحبه وسلم Normal bildiyimiz salavatdan fərqli olduğu üçün bir daha oxuyuram. Allahumma salli ala sayyidina Muhammadin nabiyil ummiyyi va ala alihi va sahbihi wa sallim. İndi avazla seccah Muhamməd kimi oxuyacam inşallah. اللهم صل على سيدنا محمد النبي الأمي وعلى آله وصحبه وسلم. Burada fikir bəzi yerlərdə hərəkətlər uzanmasa da o muhamın melodiyasına uyğun olaraq uzanır. Bu dualarda problem deyil. Dualarda heç bir bəhs yoxdur, yəni problem yoxdur. Dualarda o şəkildə uzatmaq qəbahat deyil, yəni amma fikir verin Quran-ı Kərimdə hər hansı bir avazda Quran-ı Kərim oxuyarkən o şəkildə qəti yenitmək olmaz. Quran-ı Kərimdəki hökümlərə, təcvid qaydalarına uzatma qaydalarına mütləq riayət etmək lazımdır. Heç bir muğam, heç bir avaz Quran kərimindən üstün ola bilməz. Bir daha oxuyuram. Allahumma salli ala sayyidina Muhammadin nabiyil ummiyyi va ala alihi va sahbihi səlləm Bununla da 18-ci dərsimiz sona çatdı. Hər birinizə müvəffəqiyyətlər arzulayıram.